Geçən duman içində qarı. Ha, gələ axtarasan, intizar çəkəsən ki, axırda sala yetişəsən. Şahid et, duman çəkilməyir onun qabağından. Görürsən, onu görmək mən, lazım. O mənə görə açıldı ki, mən qarı görüb gedim. O, çünki dağlar bilir ki, mən hər dəfə bura gələndə nə həsrət çəkirəm ki, duman çəkilə qarı görüb. Yaxı, zülmə qaldıq da, maşın sürət dəşdi. Nə qaldı? Maşın sürət dəşdi, zülmə qaldı, torbusu tutmazsa. Yox, sürət darıqma. Bilir də, işin. Sən sıxılma. Sıxılma nə, dələn burada ölüyəm, qorxumla. Deyə, çayın qıranda sən sürü o postdan keçdə, çayla yol birdə sən klip çəkəcəyik, qarıb gedəcəyik. Nə istəyirsən? Qismət olsa. İnşallah olar. Bir qırağdan keçmək olmaz da. Onu da bir geçirəm, mən qırağa. Fariz atom maşını saxlayıbdı. Satırıq. İşte o eşşə ağlamaq deyil ha, bəzi insanlar deyirlər cəmaatın içində uzanı elə o elə ona onu bənzədiblər ha. Millət oturub uzanı fırranıyır. Əfsus ki, əfsus, əfsus. Yarın gecə getdi, gecə gəldi. Heç bilmədim, gecə getdi, gecə gəldi. Alo. Mən nəyin atarsam? Ya, mən bugün gələcəm, elə axşam zəng eləyən atacam, görüm nə işdi. Haa. Götürək buna. Götürək, bir yerə cavab alaq. Mənə gedirsən. Gəl. Salam, Mələk. Salam, gəl otur. Rayna gelirsin. Gəl. Salamu aleyküm. Thank you.
Filmlərə bax, son filmlərə. Evet, evet. Filmlərə bax, Azərbaycan filmi gör nə deyir. Daha hansı filmdə deyir? Tutunun filmində. Ayə deyə köldən çıxdı ha. Qədimləşmiş, köhnələnmiş söz onlarda. Hədə düz, sırf Azərbaycan deyir. Bizdə... Mağar, mağar Azərbaycanda nə deyil mağar? Şu anda sağ. Hala buradayım, bir iki gün gelmem görüşürüz de. Ama Roman deyiz. Roma kimi imperiya? Roma imperiyası kimi imperiya olmuyor. Dünyada en kötü. Öyle neçe gün kalacağım da. Burada onu da dilerim. Bunlar kim? Bunlar hiç kimdi? Cəmatı qorxudu bunlar, şirinliklər. Yaz işim var, böyük ustadlardan bir iki gün onu tutalım, ondan sonra gəlib danışaq. Biz də ən çox qorxuzduran cəmat şəhər cəmatı. Şəhər cəmatı yaxşı üstürüblar ki. Dəhşətli, dəhşətli. Çox sağ ol. Sən onunla danışma, deyir, bir qonaq gedəndə sən onunla burdan səslənmişsə danışma. Cəmat gəlir, cəmat yəni həm öpülü yoxdur, həm də azdır, yaxşı bilər insan. Öz cəmat, evin içində deyirsən 3-4 dənə dövlət adamı var, adam öz evin içində. Ona görə ki, mümkünsüz bir şeydir. Daha gözəl Fahmurlalarla dostum, ben yok. Vallahi. Sakız isteyen var. Yok sağ ol. Yok sağ ol. Azərbaycan bütün o tərəfdə, məsələn, belə gizlədiblər də 50 milyondan çoxdur cəmat. Milyondan da çoxdur, elə başqa ölkələrdə də məsələ seçə biləcək. Buna deyim ki, Azərbaycanı gəz, görünə bölgədə, ondan sonra gəmədən danış. Paris, harcı deyil. Paris, harcı deyil, mənə başqa. Azərbaycanı görünə Paris. Sıfır, Cənubi Azərbaycan, Azərbaycan, Dağıstan Azərbaycan. İndən ayrılmıyorsan, hamısı bir ölkədir. Bir ölkədir. Kardeş, biz burada bir oturup çay içmek istedik.